فخريلة بيرجم مرتزا يهيدر فرماوي شدي بطول يتهر سندم مني artık sever fiyamda Bir gün İmam-ı Ali xanım Zəhra'ya dedi Fatimə Peyğəmbər məni çox istəyir səndən Niyə, niyə? Möminlərin tənha əmiriyəm mən Əmirin ola kül Vəziriyəm mən Amma səni ayağın altında öyrəm Bak gör nə deyirəm sənə aşıqlər And olsun o Əliyin haqqına bunu hər yerdə oxumuram. Oxumuram. Amma ümid edirəm inşallah sən burada onun sizə deyərlər əhsanınla, alqışınla hər sözün qiymətini verəcəksən. İndi imam ki bu sözü qayıtdı dedi ona. Xanım Zəhra, Peyğəmbər məni çox istəyir ona görə ki mən möminlərin tənha əmiriyəm. Heç bir imama əmirəl möminin demək olmaz Əliyidən başqa. زهرا دیدی یا بلحسن اموغلی ای کبن مولود زمزم اغلی بی هر دم مشتاقی مریم اغلی خانم زهرا دید علیه علی دیستر که سم دامادی مصطفی سم Amma onun istəylisi mənəm mən Sağ ol Şüzan müəllim Əli, Əli, düzdür sən Peyğəmbərin kürəkənisən Amma onun istəylisi mənəm mən Mövla buyurdu ey yecanə yarim Buyurdu ey yeganə yarim Ey Məryəmə fəxr eyləyən nicarim Etsin müfaxirə var iftixarim Bir iş görək Allah da razı olsun Şəxsən Rəsulullah qazi olsun Gedək, gedək can, can yəsindən soruşaq Peyqəmbərdən soruşaq Gedək hansı birimizi çox istəyir Yetdi qəbulə bu gözəl məqulə Əhbə, Cəlal, Heydər, Bətulə Bə həm gəliblər məhzər Rəsulə Gəldilər biz Peyğəmbərin yanına Şuur ilə doldu məclisi təvəllə Taxt-ı qəzavətdə oturdu Taha Sağda Əli, solda dayandı Zəhra Müqabildə Həsən, Hüseyni məzlum Beş nurə nazir Zeynəb ilə Gülsum Hamı diqqət edin Amma sözə diqqət ilə başladınım Söz başladı əvvəldə Mahi İsmət Xanım Zəhra durdu ayağa Ərz etdi ey fərman rəvayı xilqət Atabı mən Bu heydər sən elə qəzavət Ata qəzavət elə Vaz ehdi ki bizə inayətim var Amma kimə artıq məhəbbətim var Ata kimi çox istəyirsən İndi səndən bir dən salavat istəyəcəm Amma ürəkdən deyəcəksən eşqinə طول مرتضای احمد اخت به طول مرتضای احمد بونسا کمی گلد لبی محمد اللهم اشکوا گروه ایلن مستانوزن اشید برزن فرمایش اتی ای سرور سرمد Sən də mənə məhbub isən Əlidə Sən də mənə mənsub isən Əlidə 200 də mənim canımsız Həzrət dedi, yox Yox ya Rəsulallah, belə qəbul eləməyəcək Nə bilə bax
Mevla dedi eşkimdi sinə həkki Yox heç kəsin bu iftixarə şəkki Şiri hicazəm qəhrəmanə məkki Əli deyir İsarimə Quranda vardı ayə Derdim nəmaz üstə üzük dayə Atam kəsindi Mevla dedi Mevla əli bəsindi Zəhra dedi göydə mənim səsindi Aşimi Mevla Fatimə uzatdı Əli Allah səni də dədəmi də mənə görə yaraddı Ay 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 Bəhbə Bəhbə Təzahür, bəhbə, bunlar bir əşrəfun əkabir Çeşmi fələk bu bəzmə nazir oldu Min min mələk məclisdə hazır oldu Mələklər tökülüblər, hamı gəlib İndi buna bax, indi buna bax Mevla buyurdu qiblətul ənamə Əvvəl müsəlman, əvvəlin imaməm Qulaqas, qulaqas Zəhra dedi darayı ehtiraməm Əlim mən üst çevirsəm Qibləyi niyazə Allah deyər əhsən belə nəmazə Ama buna bax Məclisdə Taha cilvəyi cəlidə Bir qız gözündə, bir gözü əlidə Yer göy vələ həmbarimun cəlidə Gəh Fatimə, Fahirli Gahi Heydər Hər kəlmiyə əhsən deyir Peyğəmbər Peyğəmbər hər ikisinə əhsən deyir İndi buna bax, buna bax Yenə salavat istəyəcəm, amma gözə Mevla dedi Durdaniyəm yeganə Mən Kəbədə qoydum qədəm cəhanə Kəbə mən beşiyimdir, Fatimə Zəhra dedi and olsun İnso canə Yox, haq yanında mən kimi müəyyət Anam Xədicədür, atam Muhammed Buna bax, buna bax Əli buyurdu Hüccətullahan Xanım buyurdu İsmətullahan Əli buyurdu Qeyrətullahan Can qeydini başımdan atmışam mən Can qeydini başımdan atmışam mən Zəhra Peyğəmbərin yerində yatmışam Zəhra dedi haqqın mənim nicam
indi asimanda cari. Kəbinimizi göydə mələklər kəsiblər. Allah toyumda könlümü alıbdi əli. Yeri göyü kəbinimə salıbdi. Seyir Şərəfdürəm, abına bax, bax, başıma dönüm. Uvla dedi, cəm iki soya canəm. Zəhra dedi, mən orada mizibanəm. Mavla dedi, məxdumi qudsiyanəm. Zəhra dedi, minnazi əhsən ilən əli. Allah sizi tanıtdurub mən ilən. Necə, necə, necə? Allah Əbülbəşər Adəm babamızı xərq elədi. Adəm peyğəmbərdi, baxdım, gördüm başım üstündə 5 dənə nur. Dedim, ya Cəbrail, mən Əbülbəşər, babalar kimdir? Dedi, gəl səni tanış edeyim. Adəm, bu Fatimənin atası. Bu Fatimənin yoldaşı. Bu Fatimənin oğlanları, bu da Fatimənin özü. Deyə bildim ya, yox. Seyid Röşən ağanı tanıyır, bak. Deyir, Seyid Röşənin qardaşıdır, Seyid Röşənin balasıdır. Onun xalası oğlu, onun bacısı oğlu. Onu tanıyırlar, deyə ondan tanıttırırsan. Allah da Adəmə, Peyqəmbəri də Əlini, İmam Həsən, İmam Hüseyni Fatimə ilə tanıttırıb. Bilmirəm, indi burada nə olacaq? Amma bir də buna baxın. Can, əllər var qurban. Mənim ən çox sevdiyim ağa budur. Qoy bir dən bunu deyim, madər ana deməkdir, ana. Diqqət edin. Zəhra dedi, mən nur məşriq edəm. Mola dedi, mən fəxri qiblət eynəm. Zəhra dedi, mən madəri Hüseynəm. Mən Hüseynin anasıyam, Hüseynin anasıyam, ağa. İndi buna bax, buna bax. Mola dedim, ulcuyi məktəbəm mən. Zəhra dedim, ustadi Zeynəbəm mən. Zəhra dedim, ustadi Zeynəbəm. İsa'ya vermişəm dəm. Zəhra dedi, məndən dəm aldı Məryəm. Mövla dedi, öpdü adımdan Adəm. Zəhra dedi, Adəm ki tövbə etdi. Ya Fatimə dedi, qəbulə yet. Adəm tövbəsi ya Fatimə ilə qəbulə yet. Gəlirəm ora, gəlirəm ora. Diyanın, diyanın mənim gözəllərim. Üzü tutdu Zəhraya, bax, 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 başıma dönüm. Alqışımı buna istəyəcəm. Ey sərvəri, külli sən anin aləm. Buna bax, buna bax. Ba həmdi ayrılmaz üzüy qaşından. Üzüy qaşından ayırmaq olar, yox. Ba həmdi ayrılmaz üzüy qaşından. Dur öp qızın əm oğlu vur başından. Niyə başından? Ağa, onu da deyəcəm. Ay cəddi və qurban, ay seyyidlər, Fatimə balaları. Qızım Fatimə, əlini tək görmüsən? Sanma əli təkdir, gəlib bir təfsir. Cəbrail o, Mikail o, Ərabil, İsrafil o, Əzrail o, Ərahil. Hazırdır
8 min mələk bu yerdə, Edüllə Heydərə kömək bu yerdə. 8 min mələk buradadır. Fatimə, əlini tək görmə. Bilə buna bax. Zəhra xanım, Bəqiyyətun nubuvvət, Əmr-i Rəsulə eylə bir icabət, Fərqi imamətdən öpüb o saat. Xanım durdu gəldi, düz ağanın başından öpdü. Ta öpdü Fatimə səri əlini, Əli də öpdü Fatimə əlini. Bu bunun başından, bu bunun əlindən, niyə, niyə, bax. Əllər var qurban kəlami, sonuncu bəndim budur, bax. Sən demə seydəsim, elə qanun ilahi yazıb. Ustad Nasir, biləlim qardaşım, bunu hazırladım sizə. İndi meydan sizindir. Qanuni ilahi belədir, ay yerinə gün gecə gəlməz. Gər Suriyəli, olmasa millət gücə gəlməz. Gər cəzbəyi eşq olsa gətirə, bizə gəlməz ayama. We'll be right back.
가슴 안타까운 안타무름 얼음물에 안타샵 안타까운 안타무름 안아버린 안타베스가 소라야 야하베빔 야무한난 Sizə qurban olum, əziz qardaşım, əlləriniz var olsun, əleydər müəllim. Ağalı qardaşım.